Xəbərindən etibar ünvanı Asırı Xəbərdə xoş gördük siz əziz tamaşaçılar. Studiyada Ruslan Həsənov da əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Laçın-Xankəndi yolunda aksiyanın 84-cü günüdür. Aksiyacılar ekoloji terora son qoyulmasını tələb edir. İranda məktəbli qızlar arasında kütləvi zəhərlənmələr artır. Tehranda valideynlər aksiya keçirdi. Rusiyanın vurduğu ziyan təzminatla ödənməlidir. Ukrayna bu məbləğin 700 milyard dollardan çox olacağını açıqladı. Bugün 50 mindən çox şagird üçün buraxılış imtihanı keçirilir. İndi isə daha ətraflı. Azərbaycan dünyanın siyasi arenasında mühüm rol oynayır və həll edici qərarlarda əsas söz sahibidir. Bakıda keçirilən qoşulma mərəkatının COVID-19-a qarşı mübarizə üzrə təmas qrupunun zirvə görüşü bunu bir daha sübut edir. Fikir ayrılıqlarına baxmayaraq, məhz Azərbaycan dünyanın bir çox ölkəsini Bakıda bir araya toplamaqla, həm də bunu elə dünya liderlərinə bir mesaj kimi ötürmüş oldu. Özü də bir çox qlobal məsələləri gündəmə gətirərək. Bakıya gələn bir sıra ölkələrin rəhbərləri, habelə tanınan nüfus sahibləri üçün indi ölkə təkcə Avropanın neft-qaz təminatçısı deyil, həm də Böyük Qafqazın son 2 ildə yenidən qurulmasına və bölgədə nüfusların yenidən müəyyən edilməsinə nail olan dövlətdir. Sözsüz ki, bu kimi tədbirlərin Azərbaycanda keçirilməsinə dünya dövlətləri sırasında etirazlar və ya alternativlərin səsləndirilməməsinin bir səbəbi də məhz bu idi. Unutmaq olmaz ki, Qarabağın işğaldan azad edilməsi ilə nəticələnən 44 günlük hərbi əməliyyatlarda Ermənistana müttəfiqlik edən Fransanın təşəbbüsü ilə Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasında Azərbaycan əleyhinə gündəmə gətirilən qətnamənin rədd edilməsində də məhz qoşulmama hərəkatının mühüm rolu var idi. Və bu gün Azərbaycan Prezidenti İlham Əliyev bu hərəkatın zirvə görüşündə dünyanın müxtəlif yerlərində Fransanın müharibə cinayətlərini gündəmə gətirdi. Qoşulmama hərəkatı Qəmər Adaları İttifaqının Fransanın müstəmləkə hakimiyyəti altında qalmağa davam edən Mayot adası üzərində şəksiz suverenliyini həmişə güclü dəstəkləmişdir. Qoşulmama hərəkatının təməl sənədlərində əks olunduğu kimi, biz Fransa hökumətini, Yeni Kaledoniya xalqının və Fransanın xaricidəki icma və ərazilərindəki digər xalqların hüquqlarına hörmət etməyə çağırır. Fransanın Avropadan kənarda idarə etdiyi ərazilər Fransız müstəmləkə imperiyasının iyrənc qalıqlarıdır. BMT Təhlükəsizlik Şurası keçmişi xatırladır və indiki reallığı əks etdirmir. Təhlükəsizlik Şurasının tərkibi genişləndirilməli, onun nümayəndələri daha da artmalı, tərkibi coğrafi baxımından daha ədalətli olmalıdır. Bir daimi yer qoşulmama hərəkatına verilməlidir və qoşulmama hərəkatına sədrilik edən ölkə növbəli şəkildə bu yerə sahib olmalıdır. Azərbaycan Prezidenti həm də dünya düzəninin yenidən formalaşdırılmasının lazım olduğunu deyir. Təbii ki, bu, dünya əhalisinin haqları müdafiəsinə hesablamış fikirdir. Yəni, beynəlxalq hüquq və normaların pozulması hallarının dayandırılmasının vaxtının artıq çatdığını hər kəsə, xüsusilə müstəmləkəçilərə bəyan edir. Son bir neçə 10 illikdə mövcud olan beynəlxalq təhlükəsizlik arxitekturası hazırda köklü dəyişikliklərə üzləşir və çoxtərəflik təhlükə altındadır. Beynəlxalq hüququn norma və prinsiplərin aşınması beynəlxalq nizamı daha da təhdid edir. Suverenliyin və ərazi bütövlüyünün pozulması, dövlətlərin daxili işlərinə müdaxilə halları daha çox müşahidə olunmaqdadır. Aparıcı beynəlxalq təşkilatların qərarları ya icra olunmur, ya da seçici yanaşma və ikili standartlar tətbiq olunur. Yeni dünya nizamı yenidən formalaşmaqdadır. İndi dünya soyuq müharibənin sona çatmasından bu yana baş verən ən ciddi şərq-qərb qarşı durmasının şahididir ki, onun fəsadları dünyanın qalan hissəsində hiss olunur. Qoşulmama hərəkatı BMT-dən sonra ikinci ən böyük beynəlxalq təsisat kimi beynəlxalq arenada daha nəzər çarpadı və səmərəli rol oynamalı, yeni dünya nizamının yenidən formalaşmasına fəal iştirak etməkdədir. Təəssüf ki, bugün biz yeni müstəmləkəçilik meylinin artdığını müşahidə edirik. Tarixi
dekolonizasiya prosesi nəticəsində yaranmış qoşulmama hərəkatı bəşəriyyətin bu rüsvayçı səhifəsinin tamamilə aradan qaldırılması istiqamətində səylərini birləşdirilməlidir. Prezident İlham Əliyevin bu xüsusda çıxışı digər tərəfdən Azərbaycanın qoşulmama hərəkatının sədri qismində bəzi varlı ölkələrin həyata keçirdiyi peyvənd millətçiliyini gündəmə gətirməsi. BMT'nin İnsan Hüquqları Şurasında və BMT Baş Assambleyasında iki qətnamənin qəbul olunmasında əsas təşəbbüskar olması bugün dünya dövlətlərinin də bu istiqamətdə daha dərin düşünməyə və addım atmağa vadar edir. Şalə Mütəllimova, Vüsal Qaraca, ASTV Xəbər. Qarabağda faydalı yataqların qanunsuz istismarına qarşı ekoloji terrora son devizi ilə keçirilən aksiyanın 84-cü günüdür. Ekofəallar və qeyri hökumət təşkilatları nümayəndələrinin keçirdiyi aksiyanın gedişi ilə bağlı son məlumatları Şuşadan bizimlə birbaşa bağlantılı olan əməkdaşımız Elnur Tofiq çatdıracaq. Salam Elnur, sizi eşidirik, buyurun. Salam Ruslan, hər vaxtınız xeyirli olsun. Bugün mart ayının 5-i aksiyaların 84-cü günündəyik. Tam 84 gündür ki, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsində etiraz aksiyaları davam edir. Hazırda biz yolun Xankəndi istiqamətində dayanmışıq və kadrlardan operatorumuz sizə göstərir. Ekofəallar, vətəndaş cəmiyyəti könülləri, QHT mənsubları 84 gündür ki, dəyişməyən mənzərə ilə burada dayanıblar. Yenə şuarlar səsləndirilib, pankartlar qaldırılır və dünya ictimaiyyətinə, bəşəriyyətə müraciət olunur. Fərqli dillərdə şuarları eşidirsiniz, fərqli dillərdə qaldırılmış pankartları görürsünüz və iştirakçılar bildirirlər ki, tələblər yerinə yetirilənə qədər bu aksiyanı davam etdirəcəklər. Ümumiyyətlə, aksiya dinç xarakter daşıyır və ötən günlərdə olduğu kimi bu gün də humanitar məqsədli keçidlər üçün yol açıqdır. Artıq bu saata qədər 20-dən artıq avtomobilin keçidini biz qeydə almışıq. Avtomobillərin hamısı ərazilərimizə müvəqqəti dayanan Rusiya sülh məramlı kontingentinə məxsus təminat təchizat avtomobilləridir və ötən gündə kifayət qədər avtomobilin keçidini müşahidə etdik, qeydə aldıq və bu gündə, yəni ötən günlərdə olduğu kimi iştirakçılar yüksək əhval-ruhiyyə ilə öz dinç mübarizə və mücadilələrini davam etdirirlər. Tələblər isə sadədir, ərazilərimizə törədilən yaşıl terror dayandırılsın və müvafiq qurumların monitoring qruplarının həmin əraziyə səfəri təmin edilsin. Aksiya iştirakçıları çox iddialıdırlar. Elə geridə qalan günlərdə çox ağır hava şəraitində burada dayandılar. Qarlı, şaxtalı, dumanlı, yağışlı havalar keçdi və bu onların əhval-ruhiyyəsinə heç də mənfi təsir etmədi. Çünki bildirirlər ki, bura suveren Azərbaycan əraziləridir və biz ərazilərimizə dayanmışıq. Elə ərazilərimizə törədilən bu cinayətin dayandırılması uğrunda burada mübarizəmizi davam etdiririk. Bir məqama da diqqət çəkim ki, yəni burada həm Beynəlxalq Qızıl Xaç Komitəsinə, həm Rusiya sülh məramlı kontingentinə, həm də tibbi xidmətinə məxsus avtomobillərin keçidini biz qeydə almışıq. Bu günə qədər 3000-dən artıq avtomobilin keçidi reallaşıb, 820-dən artıq erməni əsirli vətəndaşın buradan keçidi reallaşıb, fərqli günlərdə, fərqli istiqamətlərə. Bu da aksiyanın dinç xarakter daşımasından xəbər verir. Amma artıq 84 gündür ki, Laçın-Xankəndi yolu məhz təyinatı üzrə istifadə olunur. Yəni bu yoldan elə aksiya iştirakçılarının sayəsində artıq qanunsuz yüklərin daşınması dayandırılıb. Ruslan, aksiya isə hələ də davam edir. Qarşıda hələ xəbər saatımız var. Çalışacağıq həmin xəbər saatlarına qədər əldə etdiyimiz məlumatları sizinlə və tamaşaçılarımızla bölüşək. Bizdən hələlik bu qədər, sözü yenidən sizə veririk. Ruslan. Elnur, təşəkkür edirik məlumatlara görə və uğurlar dilirik. Hər bir aksiya iştirakçısının mövqeyi elə xalqımızın, insanlarımızın mövqeyidir. Davam edirik əziz tamaşaçılar. Yeri gəlmişkən, qoşulmama hərəkatının COVID-19 ilə mübarizə üzrə təmas qrupunun zirvə görüşünü işıqlandıran jurnalistlər bugün Şuşada olacaqlar. Ermənistanda aksiyalar davam edir. Müdafiə Nazirliyinin binasından zorla çıxarılan ailələr artıq 20 gündür ki, etiraz əlaməti olaraq çadırlarda gecələyirlər. Onlar Gümrü Cəlaloğlu İravan magistral yolunu bağlayıblar. Hadisə yerinə Gümrü polis rəisinin müavini və icra hakimiyyətindən nümayəndələrin gəlməsinə baxmayaraq, tərəflər arasında danışıqlar nəticəsiz olub. Binadan çıxarılan bir qrup hərbiçi ailəsi isə İravanda hökumət binası qarşısında aksiya keçirir. Qeyd edək ki, 2006-cı ildə Ermənistan Müdafiə Nazirliyinin yeni izbati binası istifadə verildikdən sonra köhnə binaya hərbiçi ailələri 1988-ci il Gümrü zəlzələsində evsiz eşiksiz qalan ailələr köçürülür. Əmlak Komitəsinin və İrəvan Şəhər İcra Hakimiyyətinin qərarı ilə 500-ə yaxın sakin həmin binadan zorla çıxarılıb. Rusiya-Ukrayna müharibəsi davam edir. Zaporojiyaya edilmiş raket hücumu nəticəsində həlak olanların sayı artıb. Bu arada rəsmi Kiyev Rusiyanın başladığı müharibə nəticəsində Ukraynaya dəymiş zərərin ödənilməsini sistemi üzərində işləyir.
Ötən sutka ərzində Ukrayna ordusu Kupyansk, Bakhmut, Avdiyevka, Liman və Şaxtyor istiqamətlərində Rusiya qoşunlarının 130-dan çox hücumunu dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Rusiya qoşunları həmçinin Ukrayna ərazisinə 6 raket və 24 aviasiya zərbəsi endirib, reaktiv sistemlərdən 65 dəfə atəş açıb. Nəticədə mülki infrastruktura ciddi ziyan dəydiyi bildirilir. Yeri gəlmişkən, martın 2-sinə keçən gecə Rusiya tərəfinin Zaporojyada yaşayış binasına raket hücumu nəticəsində həlak olanların sayı 13 nəfərə çatıb. Hücum qurbanları arasında 8 aylıq uşaq da var. Dağıntılar altından 11 nəfər sağ çıxarılıb. Qeyd edək ki, raket hücumu nəticəsində 5 mərtəbəli binanın girişi və 10 mənzil tamamilə dağılıb. Bu arada Ukraynanın baş naziri Denis Şmigal bildirib ki, rəsmi Kiyev xarici tərəfdaşlarıyla birlikdə Rusiyanın təcavüzü nəticəsində Ukraynaya dəymiş zərərin ödənilməsi sisteminin yaradılması üzərində işləyir. Müharibədə ilk günlərdən biz bütün cinayətləri, dağıntıları və zərərləri sənədləşdirməyə başladıq. Ukraynanın bərpası üçün nə qədər vəsait tələb ediləcəyini qiymətləndirmək üçün etibarlı, şəffaf və keyfiyyətli alət var. Biz artıq başa düşürük ki, bu məbləğ 700 milyard dollardan çox olacaq, deyə Şmigal bildirib. Onun sözlərinə görə təzminatın ödənilməsini mümkün etmək üçün beynəlxalq hüquqi mexanizm, eləcə də Rusiya aktivlərinin müsadirəsi mexanizmi lazımdır. Xavər Əliyeva, ASTV Xəbər. Yenidən qayıdırıq Azərbaycana. 5 mart ölkəmizə bədən tərbiyəsi və idman günüdür. Bu tarix Prezident İlham Əliyevin 2005-ci il 4 mart tarixli sərəncamına əsasən qeyd edilir. Ölkəmizdə idmanın inkişafı ildən ilə daha da geniş vüsət alır. Azərbaycan indi dünyada güclü idman ölkəsi kimi tanınır. Azərbaycanda bədən tərbiyəsi və idman gününün martın 5-i qeyd olunması təsadüfi deyil. Məhz 1995-ci il martın 5-də Ulu Öndər Heydər Əliyev Bakı İdman Sarayında Dünya və Avropa Çempionatlarının qalibləri ilə görüşüb. İdmana qayğını öz üzərimə götürürəm və siz bu qayğını daim hiss edəcəksiniz. Ulu Öndərin bu tarixi sözləri söylədiyi həmin tədbirdə bədən tərbiyəsi və idmanın inkişafında yeni strateji istiqamət müəyyənləşdirildi. Həmin tarixi görüşdən az sonra Azərbaycan Prezidenti yanında idman fondu yaradıldı. Görüşün iştirakçılarından olan idman mütəxəssisləri 5 martın Azərbaycanın idman həyatında dönüş nöqtəsi olduğunu bildirir. Elə həmin dövrdə İlham Əliyev Milli Olimpiya Komitəsinin prezidenti seçiləndən sonra ölkəmizdə idmana diqqət daha da artdı. Maddi-texniki baza möhkəmləndirildi, idmançıların məşq şəraiti yaxşılaşdırıldı, onların yarışlara peşəkar səviyyədə hazırlaşması üçün lazımı tədbirlər görüldü. Bütün bunlar onların tezliklə mötəbər turnirlərdə nailiyyətlərində öz əksini tapdı. Sidney, Afina, Pekin, London, daha sonra Rio de Janeiro və Tokyo Olimpiadalarında Azərbaycan idmançıları uğurla çıxış etdilər. 1996-cı ildən bəri ötən müddət ərzində atletlərimiz dünya komandaları arasında liderlər qrupuna doğru irəliləyərək ilk 20-liyə daxil olub, Olimpiya hərəkatının ən fəal üzvləri kimi tanınıb. Respublikamız təkcə atletlərimizin uğurları ilə deyil, həm də beynəlxalq idman tədbirlərinin nümunəvi təşkilatçısı kimi də şöhrət qazanıb. Mütəxəssislər də etiraf edirlər ki, artıq Azərbaycan dünyanın idman mərkəzlərindən birinə çevrilib. Bakı 2015 ilk Avropa oyunları, 4-cü İslam həmrəyliyi oyunları, Gənclərin Yay Olimpiya Festivalı, Formula 1 Qranpirləri, Avro 2020-nin qarşılaşmaları, UEFA Avropa Ligasının final oyunu və digər nüfuzlu yarışlar Azərbaycan idmanının ən parlaq səhifəsi kimi tarixə yazılıb. Prezident İlham Əliyevlə yanaşı bir çox mötəbər yarışların təşkilat komitəsinin sədri Mehriban xanım Əliyeva da yarışların uğurla keçirilməsində müstəsna xidmət göstərdi. Ölkə rəhbərinin idmanı sevməsi, idmançılara xüsusi həssaslıqla yanaşması, yeni idman bazalarının yaradılması haqqında qərarları buna əyani sübutdur. İndi təkcə Bakıda deyil, bütün bölgələrimizdə müasir olimpiya kompleksləri fəaliyyət göstərir. Paytaxtımızda ən müasir tələblərə cavab verən Heydər Əliyev adına idman konsert kompleksi, olimpiya stadionu, Bakı İdman Sarayı, Milli Gimnastika Arenası, Tenis Akademiyası, Su İdman Sarayı və digər qurğular fəaliyyət göstərir. Mingəçevirdə Beynəlxalq Avar Çəkmə Mərkəzi və Qusarda Şaxdağ, habelə Qəbələdə Tufandağ, qış-yay kompleksləri də ölkəmizdə həm müvafiq idman növlərinin, həm də turizmin inkişafı üçün imkanlar yaradıb. Bu sahədə uğurlarımız Azərbaycan idmanının tərəqqisini, onun qüdrətini və ən başlıcası atletlərimizin vətən məhəbbətini, fədakarlığını bir daha əyani şəkildə nümayiş etdirir. Ölkə başçısı İlham Əliyevin qeyd etdiyi kimi, Azərbaycanda idmanın inkişafı artıq reallıqdır.
əlamətlər haldır ki, atletlərimiz 5 mart bədən tərbiyəsi və idman gününü belə əlamətlər nailiyyətlərlə qeyd edirlər. Sözsüz ki, onlar qarşıdakı sınaqlarda yeni uğurlar əldə etməklə bayrağımızı yüksəldəcək və himnimizi səsləndirəcəklər. Bugün 50 minən çox şagird üçün buraxılış imtihanı keçirilir. İmtihan saat 11-də başlayıb, şəhər və rayonlarda ümumilikdə 211 bina, 3741 zal ayrılıb. İmtihanda 20 nəfər fiziki məhdudiyyətli abituriyentin iştirakı üçün xüsusi şərait yaradılıb. Fərdi nəzarətçilər təyin edilib. Paytaxtda kənddən şəhərə həftə sonu yarmarkaları davam edir. Məqsəd yerli fermerlər üçün alternativ satış imkanı yaratmaq, eyni zamanda şəhər sakinlərini təbii və mövsümü kənd məhsulları ilə təmin etməkdir. 80-ə yaxın çeşiddə məhsullar satışa çıxarılıb. 56 regiondan 70-dən çox fermerin iştirak etdiyi yarmarkalarda alıcılar ilə həmin ərazidə Qida Təhlükəsizliyi Agentliyinin səyyar qida laboratoriyasında məhsulun keyfiyyət göstəricilərini öyrənə bilərlər. Kənd Təsərrüfatı Nazirliyini təşkil etdiyi yarmarkalar Nərimanov rayonunda Gənclik Metrostansiyasının və Binəqədi rayonunda İnqilab Kinoteatrının yanında fəaliyyət göstərir. Hörmətli tamaşaçılar, son olaraq qaynar xəttimizi diqqətinizə çatırırıq. 051-511-1956 nömrəsinə zəng edib, qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Təqdim edəcəklərimiz bunlar idi, əziz tamaşaçılar. Qarşıda isə Qazan Manqal verilişi efirdə olacaq. Kanalı dəyişməyin, yenidən görüşmək ümidilə salamat qalın.